Salam gənclər, hər vaxtınız xeyir. Bərabər yanlı və bərabər tərəfli üçbucaqlar haqqında qaydalara baxaq. Görək söhbət bizdə buradan nələrdən gedir. Birinci sualda deyilir ki, bərabər yanlı üçbucaqda oturacağa çəkilmiş median oturacaqdan 2 dəfə kiçik olarsa, deməli bu mənim bərabər yanlı üçbucağım. Oturacağa çəkilmiş bu median oturacaqdan 2 dəfə kiçikdir. Yəni oturacağa bir dənə x desəm, bura yazacağım, x bölünsün 2, gəlin bura 2x yazaq, bura bir dənə x yazaq. Oturacağı bitişik bucağı tapmaq lazımdır. Biz də bilirik ki, bərabər yanlı üçbucaqda təpədən çəkilən hündürlük median tənbölən hamısı üstə düşür. Yəni burada 90 dərəcəm var. Və bərabər yanlıda bu da həm də mediandır. Mediansa uşaqlar bu o deməkdir ki, burada x-dır. Burada x-dır. Onda bu fikir verin bu düzbucaqlı üçbucağa. Bu düzbucaqlı üçbucaq bərabər yanlı düzbucaqlı üçbucaq olacaq və mənim iti bucaqlarım 45 dərəcəli bucaq altında olacaq. Oturacağı pişik bucağı tapın deyir, bizə onda cavab C variantı eləyəcək. Sonra gəlirəm 2 nömrəli məsələyə. 2 nömrəli məsələdə nə deyilir bizə? Deyilir ki, oturacağı 16 sm olan bərabər yanlı üçbucağın təpə bucağı 120 dərəcədir. Biz də 120 dərəcəli bucağın xassəsini bilirik. Mən bura 120 dərəcə yazsam, oturacağı da 16 yazaram. Sonra sənə deyir ki, bu 120 dərəcənin xassəsi o idi ki, bura A idisə, bura A idisə, bura uşaqlar A kökdə 3 idi. Deməli, müəllimə mən buradan A-nı tapanda 16-nı böləcəyəm kökdə 3-ə. Hər tərəfə də ərinmirəm, kökdə 3-ə vururam. Yəni 16 kökdə 3 bölünsün 3 eləyəcək. Variant B variantı. Ümid edirəm ki, aydındır nə demək istədiyim. Sonra gəlirəm 3 nömrəli suala. Oturacağı AB olan bərabər yanlı ABC üçbucağının BC tərəfi üzərində D nöqtəsi götürülmüşdür. CAD-ni bizə 30 dərəcə verir uşaqlar. BAD-ni bizə verir 13 dərəcə. Bura 43 dərəcədirsə bərabər yanlı olduğuna görə burada 43 dərəcə eləyəcək. Sadə məsələdir. Bu bucağı tapmaq üçün 180-dən çıxaram 43-ü, bir dənə də çıxaram 43-ü. Yəni 180 çıxılsın, 86 yazaram. Əgər bu da düzgün yazsam 94 dərəcə eləyəcək. Variant B variantı. Gələk növbəti suala. 4 nömrəli sual da eyni sualdır. Xahiş edirəm özünüz yazın. 5 nömrəli sualda AB BC-yə bərabərdir. Bura x qoysam, burada x qoymuş olaram. AB-ni də BC-yə bərabər veribsə uşaqlar, onda belə çıxır ki, bu hissə 2x olacaq. BD-ni də DC-yə bərabər verib, yəni bu median da eyni zamanda. AC-ni bizə 2 verib və AD tənböləndir. AD də tənböləndirsə gənclər, medianla tənbölən o zaman üst-üstə düşür ki, bax bu həm mediandır, həm də tənböləndir. O zaman üst-üstə düşür ki, bu bərabər yanlı üçbucaq olsun. Yəni bu göylə çəkdiyim tərəf AC-yə bərabər olmalıdır. Yəni 2x-in 2-yə bərabər olmalıdır. Onda x-in belə çıxır ki, 1-ə bərabərdir. BD-ni də soruşur bizdən. Bu da eləyəcək. Belə 1. 6 nömrəli suala baxaq. ABC üçbucağında CB-ni bizə 12 verib. KBD buna bərabərdir. Alfa-alfa qoyaram. 2 paralel düz xətti 3-cü ilə kəsəndə daxili çarpaz bucaqlar bərabərdir. Bu getdi. Eyni zamanda uşaqlar, mən bu paralelliyi uzatsam, bunlar uyğun bucaqlar olacaq. Uyğun bucaqlar olduğuna görə burada alfa qoyacağım və bu onda olur bərabər yanlı üçbucaq. Çünki alfalar bir-birlərinə bərabər olacaq. Deməli, BC 12-dirsə, AB də 12 olacaq. 8 nömrəli sualda nə deyilir? Təpə bucağı 70 dərəcə olan bərabər yanlı üçbucağın oturacağına bitişik bucağı tapmaq lazımdır. 180-dən 70 çıxaram, 110, 2 yerə bölərəm, 55 balam. Sadə sualdır. 9 nömrəli sualda bərabər tərəfli üçbucaqda tənbölən 21-dir bu üçbucağın tərəfini. Bərabər tərəfli üçbucaqda bilirik ki, median, tənbölən və hündürlük A bərabərdirlər və A kökdə 3 bölünsün 2-yə bərabərdir. Tənbölənin uzunluğunu bizə 21 verir. Onda müəllimə buradan A-nı tapsam, 21-i 2-yə vuraram, 42, bölərəm kökdə 3-ə. Hər tərəfi kökdə 3-ə vuraram gənclər. Kökdə 3-ü kökdə 3-ə vurub 3 alaram. 42-ni də 3-ə bölüb 14 kökdə 3 alaram. Variant D variantı. Gəlirəm 10 nömrəli suala. 10 nömrəli sualı hardan çəkim, buradan çəkim. Deyir, bərabər yanlı üçbucaqda bir dənə. Yan tərəfə çəkilən median 30 sm olub, oturacaqla 30 dərəcəli bucağı əmələ gətirir. Oturacağa çəkilmiş hündürlüyü tapmaq lazımdır. Əvvəlcə şagird bilməlidir ki, bərabər yanlı üçbucaqda oturacağa endirilən bu hündürlük həm də mediandır. Mən bunun median olduğunu isbat edəndən sonra, bunda onsuz da median vermişdi sənə. Bilirəm ki, müəllimə, medianlar 2-1 nisbətində bölünür. Uşaqlar, bax, yenə deyirəm. Əgər birini median verib, biri tənböləndirsə, bunları 2-1 nisbətində bölmürsünüz. Hər ikisi median olmalıdır ki, bunlar 2-1 nisbətində bölünsün. Bura 2x yazaram, bura x yazaram. Getdi müəllimə. Mən indi bu digər nisbətə belə yazmalıyam. Qoy başqa rəngdə yazım. 2y-dan y yazmalıyam. Amma onu yazmıram. Bilirəm ki, 30 dərəcəli bucağın qarşısındakı bu katet hipotenuzun yarısına bərabərdir. Deməli, mən birinə x qoymuşamsa, bax bu hissəyə x qoymuşamsa, bura bundan 2 dəfə böyükdür, 2x eləyər.
Müəllimə, bu da median idi axı. Onda bu median da 2-1 nisbətində bölünür. Onda burada x düşür. Başa düşdünüz nə demək istədiyimi? Bura x-dır, bura 2x-dır. 30 dərəcənin qarşısındakı x hipotenuzun yarısıdırsa, bura 2x-i köçürtdüm. Medianlar 2-1 nisbətində bölündüyü üçün burada x olacaq. İndi bu medianın da uzunluğu 3x-dır. Bu medianın da uzunluğu 3x-dır. Onda belə çıxır ki, bu median 30 cm-dirsə, elə bu median da 30 cm olacaq. Variant A variantı. Gələk növbəti suala. Bərabər yanlı üçbucağın oturacağım. Bu mənim bərabər yanlı üçbucağım bir dənə. Bərabər yanlı üçbucaq. Oturacağı ona bitişik bucağın tən bölənine bərabərdir. Bax, buna bitişik bucağın tən bölənine bərabərdir. Bu oturacaq. Bu da buna bərabərdir. Bu tən bölən isə alfa alfa qoyaram. Bərabər yanlı olduğuna görə bura 2 alfa yazaram. Çünki bura 2 alfadır. Bu tərəfdə uşaqlar bu tərəfə bərabər olduğuna görə bu da bərabər yanlı üçbucaqdır. Onda burada 2 alfa qoyaram. Deməli, müəllimə burada üçbucağın daxili bucaqlarından danışıram. Alfa, 2 alfa, 2 alfa. Onda belə çıxır ki, 2 alfanın üzərinə 2 alfa, 5 alfa, üzərinə də bir dənə alfa gələrəm. 6 alfamız, 2 alfanın üzərinə 2 alfa, 4, 4-ün üstünə 1 gələrəm. 5 alfa. 5 alfamız 180 dərəcədirsə, müəllimə alfamız 36 dərəcədir. Bura 36 dərəcədirsə, amma alfadan 2 dənə var. 36-nı 2-yə vuraram, 72 bura eləyər. 72 bura. Onda 180-dən də 2 dənə 72-ni çıxaram, yəni 144-ü cavab eləyər 36 dərəcə. Gəlirəm 13 nömrəli məsələyə. Nə deyir 13 nömrəli məsələdə? Deyir, oturacağım BC olan bərabər yanlı ABC üçbucağında AB tərəfinin Y nöqtəsində kəsən, burada bir dənə Y nöqtəmiz var. SY xətti çəkmirsən. Çəkdim SY xəttini. ACY-mizi bizə verir ki, ACY. Buranı 18 dərəcə vermişəm deyir sənə. Bizə bərabər yanlı üçbucaqdır. SY də bərabərdir deyir BC-yə. Bu SY-miz, bu BC-yə bərabərdirsə, burada da bir dənə bərabər yanlı üçbucaq var. Yəni mən bura bir dənə alfa qoysam, bərabər yanlı üçbucaq olduğuna görə bura 18 üstə gəl alfadırsa, burada 18 üstə gəl alfa olar. Bunda bərabər yanlı veribsə, onda burada 18 üstə gəl alfa olar. Deməli, müəllimə, burada bir dənə üçbucağın daxili bucaqları var. Üçbucaq YBC-dən danışıram. Bu üçbucaq YBC-də daxili bucaqların cəmi 18 üstə gəl alfa, 18 üstə gəl alfa, üstə gəl alfa 180 dərəcə şərtini ödəməlidir gənclər. Onda mən yazacağım 3 alfa bərabərdir. 180-dən 36-nı çıxıb 144 yazaram. 144-ü də 3-ə bölərəm, 48 dərəcə eləyəcək. Düzdürmü? İnşallah ki, düzdür. Mən alfanı 48 tapmışam. Bizdən ABC-ni soruşur. ABC 18 üstə gəl alfadır. Yəni 18-in üzərinə müəllimə 48 gələrəm. Bu da eləyəcək 56, yox 66. Bəli, 66 dərəcə. Variant A variantı. Gəlirəm 14 nömrəli suala. 14 nömrəli sualda nə deyilir? Bir dənə yenə üçbucaqdır. Uşaqlar ABC üçbucağında AB bərabərdir BC-yə. Bu da 16-dır, bu da 16-dır. D nöqtəsi AB. Burada bir dənə D nöqtəmiz var. Y nöqtəsi isə BC üzərindədir. Burada da bir dənə Y nöqtəmiz var. Mən yaxşı olar ki, bunu digər tərəfdən çəkeyim. Aləmi qarışdırıb tökməyim ki, burada siz də yaxşı görəsiniz. Ümid edirəm ki, bu kömək eləyər bizə. Deməli, hansı məsələdən danışırdım? Gəlin bunun şəklini yaxşı çəkək. 14 nömrəli məsələdən danışırdım. Deyir ki, uşaqlar bir dənə ABC üçbucağımız var. Olsun A, B və C. Buranı da 16 verib bizə. Buranı da 16 verib bizə. D nöqtəsi var, bunun üzərindədir bir dənə. Burada bir dənə Y nöqtəsi var, BC-nin üzərindədir. YD də perpendikulyardır. Bax, burada bir dənə perpendikulyarlıq var. AB-yə 90 dərəcəmiz var deyir burada. Və AD-ni də sənə DB-yə bərabər verib. AD-ni də DB-yə bərabər veribsə, 16-nın yarısı 8-8 bölüşdürəcəyəm mən bunu. Və üçbucaq AYC-nin perimetrini, bax, bu üçbucağın AYC üçbucağının perimetrini bizə verib ki, 24-dür. Səndən AC-ni soruşur. Məndən AC-ni soruşursa nə edirəm? Deməli. Bax, uşaqlar, nə görür gözüm? Gözüm bunu gördü ki, bu düzbucaqlı üçbucağa baxa bilərəm. Və bu da bərabər yanlı bir üçbucaqdır da, elə deyil. Bərabər yanlı bir üçbucaqdırsa və düzbucaqlı üçbucaqda fikir verin, katetlərimiz eynidir bizim. Hər ikisində 8-dir və bu katetdə hər ikisində eynidir. Təsəvvür elə, bu katet də buna bərabərdir. Bu da hər ikisində eynidir onsuz da. Onda belə çıxır ki, bu hipotenuza bərabər olacaq. Yəni, demək istədiyim, bu hipotenuza, AC hipotenuzuna bir dənə AC yox, bağışlayın. AY hipotenuzuna bir dənə X desən, BY də X olacaq. Bildinizdə niyə görə? Çünki 2 dənə düzbucaqlı üçbucaq var, ikisinin də katetləri eynidir. Onda buraya yazaram 16 minus X. Elə deyilmi?
Elədir. Burada bir dənə T yazaram. T də yaza bilərəm, AC də yaza bilərəm. Onda müəllimə bu üçbucağın perimetri x, üstə gəl 16 çıx x, üstə gəl bu T-ni yazmayım, elə üstünə gəl AC yazım. Bərabərdə 24 olacaq. X-lar gedəcək uşaqlar buradan, AC də bərabər eləyəcək, 24-dən 16 çıxacağım. Bu da eləyəcək 8 sm variant, B variantı. Gəlirəm 15 nömrəli suala. AC-ni sənə 8 verib. Bucaq C 72 dərəcədir gənclər. Bərabər yanlı olduğuna görə burada 72-dir. 72-nin üstünə 72 gələrəm. 180-dən 144-ü çıxaram. 36 dərəcə yazaram. Və adi tənböləndir. Tənbölən isə 36 yazaram. 72-ni yarı-yarıya bölər. Sonra gənclər bu 36-nın üzərindən 72 gələrəm. 108. 180-dən də 108-ə çıxıb burada 72 yazaram. Yəni mən bir növ sizə demək istəyirəm ki, burada da bir dənə bərabər yanlış bucağım var. 72-lər bərabər olduğuna görə. Yəni AD-yə də 8 yazıram. Və burada da bir dənə bərabər yanlış bucağım var. Fikir verin, BD ilə AD də bir-birinə bərabər olacaq 8. Çünki 36 dərəcələr bərabərdir. Bizə deyir 8 üstə gəl 8-i tap. Mən də tapıram. 16 yazaram. Eyni sualdır. Ona görə 16-nı yazmıram. Gəlirəm uşaqlar digər suala. Digər sual 17 nömrəli suala baxaq. Deyir ki, AK bərabərdir BK-ya. Hanı BK? O da bərabərdir BC-yə. Yaxşı. KD-miz də bərabərdir. Bu KD də bərabərdir DC-yə. KAB-miz 50 dərəcədir. Bərabər yanlı olduğuna görə burada 50 dərəcə olacaq. Və bu üçbucaq bərabər yanlı olduğuna görə KSB üçbucağı. Həm də bu təpədən çəkilən median, həm də tənböləndir. 50-nin yarısı 25-25 böləcək. Bizdən DB yanını soruşur. O da elə 25 dərəcə olacaq. Variant Y variantı. Gəlirəm 19 nömrəli suala. Bucaq B-yə bir dənə 80 dərəcə yaz deyir. ADC-miz 100 dərəcədir. Nə deyir bizə sonra? AD də bərabərdir DC-yə. Bu AD-miz DC-yə bərabərdirsə gənclər, burada bir dənə bərabər yanlı üçbucaq var. 180-dən 100-ü çıxaram. 80-i 2 yerə bölərəm, 40 yazaram gənclər. Və bizə deyir ki, bucaq ACB-ni tapmaq lazımdır. Bu bucağı tapmaq lazımdır. Bu 80-dir, 10-dur, 80. 80-in üzərinə 40 gələrəm, 120. 180-dən 120-ni çıxaram, 60 dərəcə eləyəcək bura. 60-dan da 40-ı çıxıb, bu balaca yerə yazacağım. 20, mən nəyi səhv yazdım? 180-dən 100 ACB-ni soruşur. ACB, 60-ı soruşulmuş, heç oranı soruşulmuş. Y variantı. Bu getdim. Gəlirəm bu səhifəyə. Düzdürmü? Düzdür. Üstündə şəkillər var. Elə onda belə çıxır ki, bu bizə lazım olmayacaq. Şəkillər üzərindən üstündə yazaq. Yaxşı. 20 nömrəli sualda nə deyilir? ABC üçbucağında BC və AC bir-birinə bərabərdir. Deyir BC AC-yə bərabərdir. Lap yaxşı. BD-də deyir DC-yə bərabərdir. Bu BD DC-yə bərabərdirsə və bizə BDC-ni 130 veribsə, 180-dən 130 çıxaram uşaqlar. 50 dərəcə, 50-ni də 2 yerə bölüb 25-25 yazaram. İndi fikir ver. 30 üstə gəl 25, bura 55 dərəcədirsə, burada da bir dənə bərabər yanlı üçbucağım varsa, burada 55 dərəcə olacaq. 55-in üstünə 55 gələrəm, 110, 180-dən 110 çıxaram, bura 70 eləyər. Bizdən nə soruşur? DC-yanı soruşur. DC-yanı, hə. 70-dən də 25-i çıxaram, bura yazaram neçə dərəcə? 45 dərəcə. Variant D variantı. 21 nömrəli sual. Bərabər tərəfli üçbucaq dediyinə görə o dəqiqə bütün bucaqlara 60 dərəcəni yerləşdirirəm. Bura eləyəcək 60 dərəcə. CAN 25 dərəcədir. Bu 60-dan 25-i çıxıb bura 35 dərəcə yazaram. CBM-imizi 40 dərəcə verib CBM. Bura 40 dərəcədirsə 60-dan 40-ı çıxıb bura 20 yazaram. NDB bu bucağın, üçbucağın, bax bu üçbucağın, bu göy üçbucağa baxın. Xarici bucağıdır. Üçbucağın xarici bucağı özünə qonşu olmayan iki daxili bucağın cəmidir. 35 ilə 20-nin cəmi. Yəni 55 dərəcə eləyəcək cavab. 22 nömrəli sual eyni sualdır. 23 bərabər yanlı deyir, buna baxaq. AC-ni CB-yə bərabər verdiyinə görə bərabər yanlıdır. Bucaq C 50 dərəcədirsə 180-dən 50 çıxaram, 130. 2 yerə bölərəm, 65-65 yazaram gənclər. CAN-i bizə 20 veribsə 65-dən 20-ni çıxıb yenə 45 yazaram. Yenə buranı 40 veribsə buranı da 25 yazaram. Buranı soruşur, yenə üçbucağın xarici bucağıdır bu üçbucağın. 25 ilə 45-in cəminə bərabər olacaq. O da eləyəcək 70 dərəcə. Deyir, bir bucağı 120 dərəcə olan bərabər yanlı üçbucağın, bu mənim bərabər yanlı üçbucağımdır. Təpə bucağı 120 dərəcə olacaq təbii ki. Oturacağı bitişiklər ola bilməz. Üçbucağın bucaqlarının cəmini aşar. 180-dən 120 çıxaram. 62 yerə bölərəm. 30-30 yazaram. Bərabər yanlı üçbucağın oturacağındakı bucağın tənböləni deyirsə buranı 12 kökdəki verib. Bu da 15-15 dərəcə eləyəcək. 30-un üstünə 15 gələrəm. 45, 180-dən 45 çıxıb bura 135 dərəcə yazacağam. Əgər yaza bilsək.
Bir 2 dəqiqə gözləyək. Hə, bura 135 dərəcə yazacağam. Sənə deyir ki, oturacağın uzunluğunu tapmaq lazımdır. Sinuslar teoremidir. Bura 145 dərəcə idi, hə? 45, bəli, 135, 145. Deməli, o da ki, sinuslar teoremidir uşaqlar. Mən də bura bir dənə x yazaram. Yazaram x-in qarşısındakı bucağın sinusuna nisbəti, yəni sinus 145 dərəcəyə nisbəti. Bu 45-dir, 45, bu 35 dərəcədir, nə 145? Bu da 135 dərəcədir. Və yaxud 12 kökdəkinin sinus 30 dərəcəyə nisbəti. Şagirdlər bilməlidir ki, sinus 135 dərəcəni biz necə hesablayırıq? Gəlin buradan yazaq. 90 üzərinə gəlinsin 45 yazaram. Sinus da 90-da kosinusa çevrilənəcək və ikinci rübdə müsbətdir. Kosinus 45 dərəcəndə də qiyməti kökdəki bölü 2-dir. Yəni mən bu misalı belə yazaram. X bölünsün sinus 135-in yerinə kökdəki bölü 2. 12 kökdəki böl sinus 30 dərəcədə 2-də 1-dir. 2-lər gedər, 12 x da bərabər eləyər. 12 kökdəkini vur kökdəkiyə. Bu da eləyəcək 24 sm. Gəlirəm növbəti suala. Növbəti sualda deyilir ki, 26 nömrəli sualda. AB-ni sənə BC-yə bərabər vermişəm. Bunu da B vermişəm. Lap yaxşı, verim B. Və BC-ni sənə A vermişəm deyir. Bura A-dır. Bura A minus B-dir. Uşaqlar, mən KC-ni tapmaq üçün A-dan A minus B-ni çıxsam, buranı B yazaram. Deməli, burada bərabər yanlı üçbucaq var. Bax, bu B-lər bərabərdirsə, bura bir dənə alfa qoysam, burada alfa olar. Mənim bu bucağım 180 çıx 2 alfa olar. AB ilə AC-də bir-birinə bərabər olduğuna görə burada da bir dənə bərabər yanlı üçbucaq olar. Bu da 180 çıx 2 alfa olar. Baxıram bu sarı üçbucağa. Bu sarı üçbucaqda bu alfa xarici bucaqdır. Üçbucağın bir xarici bucağı, yəni alfa, bərabərdir. Özünə qonşu olmayan burada 15 dərəcə verib. Özünə qonşu olmayan 15 ilə 180 çıxılsın 2 alfanın cəminə. 3 alfamız 195 dərəcə eləyərsə, 195. Alfamız 65 eləyər. Bizdən BCA-nı soruşur. Bu alfanın yerinə 65 qoyaram. 2-ni 65-ə vuraram. 130 eləyər. 180-dən də 130-u çıxıb 50 dərəcə yazaram. Yaxşı. 28-i hardan yazaq? Görə buradan yaza bilirik mən. 28 nömrəli məsələdə nə deyilir bizə? Deyilir ki, gənclər, bərabəryanlı ABC üçbucağından danışır. AC oturacağının uzunluğu 8-dir və medianların kəsişmə nöqtəsindən B təpəsinə qədər olan məsafədən danışır. Deməli, məsələnin şəklini elə buradan çəkim, yoxsa çevirim digərdən çəkək uşaqlar. Qoy yazıram buradan. Deməli, bir dənə bərabəryanlı bizim üçbucağımız var. Bu bərabəryanlı üçbucaqda oturacağımız AC-dir. Bir dənə bərabəryanlı üçbucaqdır. Sənə də deyir ki, medianların kəsişmə nöqtəsindən danışır. Oturacağı 8-i medianların kəsişmə nöqtəsindən danışır. Medianların kəsişmə nöqtəsi, bax, budur. Kəsişmə nöqtəsindən B təpəsinə qədər məsafə 2-dir. Şakir də bilir ki, medianların kəsişmə nöqtəsindən B təpəsinə qədər 2-dirsə, medianlarımız da 2-1 nisbətində bölündüyünə görə uşaqlar, mən bunu buradan uzatsam, bura eləyəcək 1 sm. Və bərabər yanlı üçbucaqda oturacağın uzunluğunda 8 verib. Təpədən çəkilən bu median tərəfi yarıya böldüyünə görə bura 4-4 yazaram. Və bərabər yanlı üçbucaqda təpədən çəkilən bu median eyni zamanda da tənböləndir. Eyni zamanda da hündürlükdür. Yəni burada bir dənə Pifagor qaydası var. Bax, bura 3-dür. 3-ün kvadratının üzərinə 4-ün kvadratını gəlsən, bura 5 eləyər. Onda burada 5 eləyər. Onda sənin mənim perimetrim 4 üstə gəl 4, 8 üstə gəl 5 üstə gəl 5, 10. Mənim ümumi perimetrim 18 sm olacaq. Gəlin növbəti suala. Bax, 30 nömrəli sual, bloka düşmüşdü bu sual. Maraqlı sualdır. Bizə deyir ki, AB tərəfi üzərində MN nöqtələri qeyd olunub. AN, bax, bunu qırmızı ilə yazıram. AN AC-yə bərabərdir. Yəni, burada bir dənə bərabər yanlı üçbucaq var. Görək bunu deyə yazdım. O birisini göylə yazaram. BM-imiz köhnə topluluğun sualıdır. BC-yə bərabərdir. Bunu da yazdım. Sənə deyir ki, bura 38-dir, ACB-ni tap. Mən bura bir dənə alfa qoysam, bura 38 üstə gəl alfa olduğuna görə, bərabər yanlı üçbucaqdırsa, burada 38 üstə gəl alfa yazıram. Gəlirəm göy üçbucağa. Bu balaca yerə beta qoysam, bura 38 üstə gəl beta olduğuna görə, bərabər yanlı olsa, burada 38 üstə gəl beta yazıram. İndi baxıram bu sarı üçbucağa. Bax buna. Sarı üçbucaqda gənclər. Üçbucağın daxili bucaqlarının cəmi, yəni 38 üstə gəl beta, üstə gəl 38 üstə gəl alfa 180 dərəcə şərtini ödəməlidir bizə. Onda belə çıxır ki, müəllimə, alfa üstə gəlinsin beta, 38-i vuraram 3-ə, 38-i 3-ə vuran neçə edir? 114, düzdürmü? 180-dən də 114-ü çıxaram, alfa plus betamız 66 dərəcə eləyər. Səndən bu bucağı soruşur, C bucağını. Bucaq C də bərabərdir, 66 üstə gəlinsin, alfa üstə gəl, 36 yox, 38 üstə gəl, alfa plus beta.
lövhə açılsın. 38 üstəgəlinsin alfa plus beta. 38 üstəgəl alfa plus beta. Bu 66'dır. 38'in üstünə 66 gələrəm. Səhv eləmədimsə 104 eləyəcək. Gələk bu suala. 32 nömrəli suala, bir dənə də 34 nömrəli sualımız qalıb. PY-mizi sənə verib ki, 2'də 1 kökün altında 41'dir. Bax, bura 2'də 1 kökün altında 41. Burada 2'də 1 kökün altında 41'dir. Medianlar 2-1 nisbətində bölündüyünə görə 2'də 1 kökün altında 41'i 2'yə vursan, bura kökün altında 41 eləyər. Burada kökün altında 41 eləyər. PD-ni də 4 verib. Bu da medianların kəsişmə nöqtəsidirsə, bura 8'dir. Sənə deyir ki, üçbucağının bu medianları, burada bir dənə bərabər yanlı üçbucaq var. Kökdə 41'lər eyni oldu. Onda təpədən çəkilən bu median həm də hündürlükdür. Onda Pifagordan buranı tapa bilərəm ki, kökdə 41'in kvadratından 41'dən çıxaram 4'ün kvadratı 16'nı 25'dən 5 çıxar. Median olduğuna görə burada 5'dir. 90 dərəcə burada var. 8 üstəgəl 4 bura 12'dir. Burada 5'dir. Burada yazaram 12'nin kvadratının üzərinə üstəgəl 5'in kvadratı. Yəni bura 13 eləyər. Eyni şeyi digər tərəfə tətbiq eləsəm burada 13 eləyəcək. Onda belə çıxır ki, bu üçbucağın perimetri 13 üstəgəl 13 üstəgəl burada 10 eləyəcək. 36 sm eləyəcək. 34 nömrəli sual qəşəng sualdır. Diqqətlə qulaq asın. Nə deyir 34 nömrəli sualda? Deyir ki, AD-ni sənə vermişəm 34'də 6 vermişəm deyir. Bax, bu hissəni sənə 6 vermişəm deyir. AB-ni sənə BC AC-yə bərabər verib. Bunların da perpendikulyar. BD də 18'dir. Uşaqlar, bu 18'in kvadratından, yəni 324'dən çıxaram 6'nın kvadratı 36'nın. Bu da kökün altında 288 eləyər. Kökün altında 288'də 144 vurulsun 2'dir. Yəni 12 kökün altında 2. Demək istədiyim odur ki, burada 12 kökdəki eləyəcək. DS'nin uzunluğunu tapdıysa bizdən bu hissəni, mən də görürəm ki, bu bərabər yanlı üçbucaqda 90 dərəcədə. Deməli, təpədən bir dənə hündürlük çəkə bilərəm bu haşı tapmaq üçün. Haşda bilirsiniz hansı üçbucaqdan danışacağım? Bu düzbucaqlı üçbucaqdan. Hələ böyük üçbucaqla işim yoxdur. Düzbucaqlı üçbucaqda haşın düsturu müəllimə AB bölünsün C-dir. Yəni 12 kökdə 2 vur 6 böl 18. Bu da eləyəcək 4 kökün altında 2. Bax, bu hissə 4 kökdə 2. Bu Pifagordan, bura F qoyaq. FD-ni tapa bilərəm. FD də bərabər eləyəcək müəllimə 6'nın kvadratı 36'dan çıxaram 4 kökdəkinin kvadratı 32'ni. 4'dən də 2 çıxar. Bax, bu balaca hissə 2'dir. O pişi 18 idi axı. 18'dən bu 2'ni çıxıb buranı 16 yazaram. Və bərabər yanlı üçbucaq olduğuna görə təpədən çəkilən bu hündürlük həm də mediandır. Yəni burada 16'dır. 16'dan da bu 2'ni çıxıb 14 yazaram. Səhv eləmirəmsə bu qutardı, sonra düzbucaqlı üçbucaqdır. Bu qədər gənclər, növbəti sınaqlarda, dərslərdə görüşmək ümidi ilə özünüzə yaxşı baxın.